Salam, hörmətli Avtobazar Göyçay YouTube kanalının izləyiciləri. Sizlərin hər birinizi xoş görürük Göyçay Avtomobil Bazarında. Bəli, bugün həftənin 5-ci günü Göyçay Avtomobil Bazarı yenə də öz fəaliyyətini davam elətdirir. İndi mən sizlər üçün Göyçay Avtomobil Bazarına daxil olub bir neçə avtomobillərin qiymətləri haqqında maraqlanacağam. Sizlərdən də zəhmətimə dəyər olaraq bu videonu bəyənməyi, kanala abunə olmağı və videonun linkini maksimum paylaşmağı xahiş edirəm. Hörmətli izləyicilər, Göyçay Avtomobil Bazarında qarşımıza bir çox cavanların sevdiyi və sevə-sevə sürdüyü Rubin rəngdə Lada 2106 markalı avtomobil çıxdı. İndi avtomobilin xarici, salon və motorxanasının görünüşünü sizlər üçün çəkib göstərəcəyəm. Avtomobilimizin salonu, bəli, gördüyünüz kimi əsl cavan stildə yığılmış bir avtomobildir. Yeniklərdə paxlava salon yığılıb. Hörmətli izləyicilər, indi sizə avtomobilin motorxanası ilə tanış edim. İndi avtomobil haqqında ətraflı məlumatı avtomobil sahibinin özünə alaq. Salam aleyküm, ağsaqqal. Avtomobil sahibisiniz, məlumat verin zəhmət olmasa. Avtomobil 2005, motorun 06, korobka 5, suspansiyası super, salonu yığılı, başında heç bir problem yox. Qiyməti nədir? Qiyməti 7000 demiş. 7000 manata təşkil edir. Yəqin ki, real alıcılarından razılaşarsınız. Əlaqə nömrəsi qeyd edək. Nəyə yazmış orada? 055 524 68 36. Adınız nədə oldu, Aqsaqqal? Adım telefon oğlumunda, özüm Ağa Kazım. Ağa Kazım. Maşına harada baxa bilərlər real alıcılar? Harada xətir istəyir. Ürəkləri haradasa. Bəli, əziz izləyicilər. Bunun 06 haqqında ətraflı məlumat almaq istəyənlər videoda qeyd etdiyim əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərlər. Hörmətli izləyicilər, Göyçay Avtomobil Bazarında qarşımıza Mitsubishi Pajero markalı avtomobil çıxdı. Avtomobilin xarici görünüşü, salon və motorxanasının görünüşünü sizlər üçün çəkib göstərəcəyəm. Və həmçinin də avtomobil haqqında ətraflı məlumatı özüm sizlər üçün verəcəyəm. Deməli, Mitsubishi Pajero IO markalı avtomobilimiz 1998-ci il istehsalıdır. Heç bir problemi, dəyişəni, vuruğu, udarı yoxdur. 3 ildir sahibindədir. Qiyməti 8000 manata təklif edir sahibi real alıcılara. Real alıcılarla razılaşmaq olar. Əlaqə nömrəsini qeyd edirəm. 055-683-69-31. Maşın sahibinin adı Musa. Maşına İsmaili rayonunda baxa bilərlər. İndi maşının salonu ilə sizi tanış edeyim. Maşınımızın salonu. İndi maşınımızın motorxanası ilə sizi tanış edeyim. Bura maşınımızın motorxanası. Burada maşınımızın salonu ön tərəfdən. Bu maşın haqqında ətraflı məlumat almaq istəyənlər videoda qeyd etdiyim əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərlər. Hörmətli izləyicilər, Göyçay Avtomobil Bazarında qarşımıza bir çoxlarının istəyi olan Niva markalı avtomobil çıxdı. İndi avtomobilin xarici salon və motorxanasının görünüşünü sizlər üçün çəkib göstərəcəyəm. Thank you.
İndi sizi avtomobilimizin motorxanası ilə tanış edim. İndi avtomobil sahibi bizlə haqqında ətraflı məlumat verəcək. Salam, əleyküm qardaş. Əleyküm əsəlam. Avtomobil sahibi sizsiz. Bəli. Buyurun, məlumat verin, zəhmət olmasa. Maşın ili 12-dir. Kondisioner, cidrav qaro, ABS tormoz. Maşında tıx söhbəti yoxdur. İşıqlarına qədər təzə dəyişilir. Bir sözlə, cavan stilinə yığılmış bir. Cavan stilini özüm istədiyim qaydasına yığmışam. İndi də çıxartmışam bazara satmağa. Ehtiyac üçün mü? Hə, ehtiyac. Qarantindir, iş yoxdur, iz yoxdur, çıxartmışam satmağa. Qiyməti nədir? Qiyməti 11-ə deyilir. 11 min manata təklif edir. Yəqin ki, real alıcılarla razı. Hə, real nə qədər razılaşa bilərsən, nə qədər çıxa bilərsən? Hə, ondan çıxaram 2 dənə, biri 100-dir. 10800 manata. Hə, 10800. Son yeri. Əlaqə nömrəsi qeyd eləyək. 099 788 90 00. Adınız? Adım Məhəbbətdir. Məhəbbət qardaş, avtomobilə real alıcılar harada baxa bilər? İsmailda. İsmailin rayonunda baxa bilər. Bəli, əziz izləyicilər, Məhəbbət qardaşımızın maşını haqqında ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərlər. Hörmətli izləyicilər, Göyçə avtomobil bazarında qarşımıza Mercedes markalı avtomobil çıxdı. Avtomobilin xarici salon və motorxanasının görünüşünü sizlər üçün çəkib təqdim edəcəyəm. Avtomobilimizin üç yeri. Avtomobilimizin salonu. Avtomobilimizin motorxanası ilə tanış edim. Avtomobil haqqında ətraflı məlumatı avtomobil sahibinin özünə alaq. Salam, əleyküm qardaş. Avtomobil sahibi sizsiz, məlumat verin zəhmət olmasa. 1.96 1.8 motoru mexanik. Qiymət 8000. 8000 manata təqdim edirsiniz. Real alıcılar. Yəqin ki, razılaşarsınız. Razılaşarsınız, hərdən gedər. Problemi dəyişanı, vurubu, udarı. Problem heç nə yox. Yox. Başına cavablayam. Əlaqə nömrəsi qeyd eləyək. 050 870 98 83. Adınız? Adım Real. Real qardaş, avtomobilə real alıcılar harada baxa bilər? Göyçay rayonunda baxa bilərlər. Bəli, əzizlərcə, Real qardaşımızın avtomobili haqqında daha ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərlər. Hörmətli izləyicilər, Göyçə avtomobil bazarında qarşımıza Vaz 2199 markalı avtomobil çıxdı. İndi avtomobilin salon, arxa və motorxanasının görüntüsünü sizlər üçün çəkib göstərəcəyəm. Avtomobilimizin salonu. Sizi avtomobilimizin motorxanası ilə tanış edim. İndi avtomobil sahibi özü bizlərə avtomobil haqqında ətraflı məlumat verəcək. Salam, əleyküm qardaş. Avtomobil sahibi sizsiz, məlumat verin zəhmət olmasa. 1.99 98 99 maşındır. Təzə kraskalanmış maşındır.
təzə yığılıbdı. Malon karokkası, motor təzə yığılıbdı. Karokkada səs yox, motorda səs yox, granatında səs yox. Ekran tərtəmiz. Qiyməti nədir? 5800 manata təklif edirsiniz. Yəqin ki, real alıcılarla razılaşarsınız. Əlaqə nömrəsi qeyd edək. 55-583-1401. Adınız? Anar. Anar qardaş, avtomobilə real alıcılar harada baxa bilər? Sizə harada narahat edə bilər? İncəçevir qanununda. Bəli, əziz izləyicilər, Anar qardaşımızın avtomobili haqqında ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərlər. Hörmətli izləyicilər, Göyçə avtomobil bazarında qarşımıza antikvar sayılan maşınlardan biri olan VAZ 2102 markalı avtomobil çıxdı. İndi avtomobilin xarici arxa, salon və motorxanasının görünüşünü sizlər üçün çəkib təqdim edəcəyəm. Avtomobilimizin arxa hissəsi. Avtomobilimizin salonu arxa tərəfdən. İndi sizləri avtomobilimizin motorxanası ilə tanış edim. İndi avtomobil haqqında ətraflı məlumatı avtomobil sahibinin özündən alır. Salam aleyküm qardaşlar. İndi avtomobil sahibi hansınız oldunuz? Buyur, məlumat ver avtomobil haqqında. İlə 81 5200-ə deyirəm. 5200 manatə razılaşma yeri var. Bəli, əlaqə nömrəsi qeyd edək. 050-657-1150. Adınız? Eyüb. Avtomobili harada baxa bilərlər? Göyçərəndə baxa bilərlər. Bəli, əzizlərcilər, Eyüb qardaşımızın antikvar sayılan avtomobili haqqında daha ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərlər. Hörmətli izləyicilər, Göyçə avtomobil bazarında qarşımıza Niva markalı avtomobil çıxdı. Avtomobilin xarici görünüşü, salonu və motorxanasının görünüşünü sizlər üçün çəkib göstərəcəyəm. Avtomobilimizin üç yeri. İndi sizə avtomobilimizin salonu ilə tanış edim. İndi sizə avtomobilimizin motorxanası ilə tanış edeyim. İndi avtomobil haqqında ətraflı məlumatı avtomobil sahibi özü versin. Salam aleyküm Aksaqqa. Aleyküm Aksaqqa. Avtomobil sahibi siz məlumat verin zəhmət olmasa. Avtomobil bir problemdir, bir kraskadır. İli? İli 2013'dir, probeki də 90 mindir. 90 min? Bəli. Orijinal probekti var. Bəli, orijinal probektidir. Qiyməti nədir Aksaqqa? 15-ə. 10.500 manatı təkib edir. Yəqin ki, razılaşma yoxsa son yeri 10.500-ə? Razılaşma yolunda var. Əlaqə nömrəsi qeyd edir. Telefon nömrəsini qeyd edin. Zəhmət olmasa real alıcılar zəng edib maraqlansın. 050-755-72-84. Adınız nə oldu Aksaqqa? Nadir. Aksaqqa, avtomobilə real alıcılar harada baxa bilər? Yəni, harada sizi narahat eləyə bilərlər? Harada, yəni, hara qədər, İsmailiyə qədər, yəni ki... İsmaili rayonunda yaşayırsınız. İsmaili rayonunda sizi, yəni, gəlib avtomobil haqqında İsmaili rayonunda ətrafı maraqlana bilərlər. Bəli, əzizləyicilər, Nadir dayımızın avtomobili haqqında daha ətraflı məlumat almaq istəyənlər
videoda qeyd olunan əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərlər. Hörmətli izləyicilər, Göyçə avtomobil bazarında qarşımıza VAZ-2107 markalı avtomobil çıxdı. Avtomobilin xarici salon arxa və motor xanasının görünüşünü sizlər üçün çəkib göstərəcəyəm. İlk öncə avtomobilimizin arxa görünüşünü sizlər üçün çəkib göstərəm və avtomobilimizin yük yeri gördüyünüz kimi yenicə yağlanıb. Avtomobilimizin salonu ilə sizlər tanış edeyim. Gördüyünüz kimi əsr cavan stili yapılma bir avtomobildir. Avtomobilimizin salonu. İndi sizi avtomobilin ön tərəfdən salonu ilə tanış edeyim. Bu da avtomobilimizin motor xanası. İndi avtomobilin sahibi avtomobil haqqında ətraflı məlumat versin. Salam aleyküm qardaş. Salam aleyküm. Elə maşına baxanda bildim ki bu cavan stili maşındır. Avtomobilin sahibi də cavandır. Məlumat verin zəhmət olmasa. Maşının idi 2011. 8 minə deyirəm. 8 min manat ha? Bəli. Təslif edir. Dəyişəni, vuruğu, udarı. Qabaq saqqırlı dəyişib. Dəyişib. Başqa heç bir problemi xeyr yoxdur. Motor, difil, karovka, bez problem maşın. 8 min manata dediniz. Yalaqlarından razılaşarsınız. Yalaqə nömrəsi qeyd edək. 050-678-90-99. Adınız? Murad. Murad qardaş, avtomobilə real hazırlar harada baxa bilər? İsmail Rəhmə. İsmail Rəhmə'da baxa bilərlər. Bəli, əzizlərcilər, Murad qardaşımızın avtomobili haqqında daha ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərlər. Hörmətli izləyicilər, Göyçə avtomobil bazarında qarşımıza VAZ-2106 markalı avtomobil çıxdı. Avtomobilin xarici, arxa, salon və motorxanasının görünüşünü sizlər üçün çəkib göstərəcəyəm. Təmizdir, qırranatdır ki, yəni təmizdir. Bu avtomobilimizin salonu arxa tərəfdən. İndi sizləri avtomobilimizin motor xanası ilə tanış edeyim. İndi avtomobil haqqında ətraflı məlumatı avtomobil sahibinin özündən alır. Salam aleyküm qardaş. Avtomobil sahibi sizsiz. Siz də xoş gəlmişsiniz. Buyurun məlumat verin zəhmət olmasa. 1.85-dir. 01 motordur. 4 karovkadır. Motorda, motorda, karovkada heç bir problem yoxdur. Maşını çürüyüdən deyilən bir şey yoxdur, yəni çürüyü yoxdur maşında. Hər şey saz vəziyyətdə, yəni xərçsiz, otur sür. Qiyməti nədir? Qiyməti 5-ə demişim. 5000 manata təklif edir, yəqin ki, real aldıqlarından razılaşarsınız. Əlaqə nömrəsi qeyd edək. 055-258-13-83. Adınız? Sahil. Sahil qardaş, maşına real aldılar, harada baxa bilər, sizə harada nələr? İsmail Rəhəndə. İsmail Rəhəndə baxa bilərlər. Bəli, əzizləyicilər, sahil qardaşımızın avtomobili haqqında daha ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsindən zəng edib maraqlana bilərlər.